Her taraf su değil. Platformu su da çekilmedi. Tam çekilmedi. Baş vaziyet ağırdı. Teknikamız da yok diyeyim. Balacı motoruna çekilirse diyor o. Benim motor dönem sağ olsun pompa koymuşlar çektiler. Apardılar. Yanaki indi kendi kömek sürüyor, yardım sürüyor ki tam çekilmeye patlama su değil. Haradası bir yarım metre patlama su değil. Hatta gezim evde uşağı var, yaşısı var. Uşağı büyüğü var, küçüğü var. Yanaki hareket edememe mümkün değil. Burada çok konuşuluyor. Böyle bularda, hamsın. Dizden, dizden yukarı, kuşağazan su basmıştı evler. Bu eve laf pis, felaket düşüp. Alt mertebeler yoktu başta. Neyi varsa battı gitti. Bizde de geldi biraz, bir iki tane tohum oldu, ular öldü. Bir de evin altın bastı, kabukacaklar yattılar, kalıp tulun içinde. Hayat bazı da hamsı suydu. Özümüz nasos gettik, çektik, iledik, temizledik. Şimdi kalıp palçıkları yumak ilemeydi. Bağımızın, həyətimizdə, bağımızda düz 60 santı su vardı. İndi 3 gündür çəkilib su, prosa ev, eşik də hamısı suyun içindeydi. Hamısını təmizlətdirmişik, prosa polun altıya da hamısı qalıb suda. İyidən girmək olmur evə. Da, nə qədər indi də toq qaramız vardı həyətdə kənd yerdinə. Qırılanı qırılıb. Dəqib də ziyan dəqib, çox dəqib. Düz dizimizə can girə, bütün yorğanım, döşəyim, kristolarım, arvadın kravatı, birinci qrup əlildi, üç yerdən qıçında əməliyyat var, yuxarı evə çıxa bilmir. Orada yatırdı, orada da hamısını su basıb, gücündən çıxardmış, aparmış o bir sevə. O pollar qalxıb belə suyun üzünə, yorğan döşəyim, hamısı suyun içində, yüküm yadım oradaydı, hamısı suyun içindədir. Heç nə çıxarda bilməmişəm, girib çıxarda bilmirəm axı. Qeyd edək ki, oktyabrın 12-sində yağan leysan xarakterli yağışlar nəticəsində Pirsaat çayı öz məcrasından çıxıb və Hacıqabul rayonu ərazisindən sel keçib. Nəticədə 500-dən artıq fərdi yaşayış evi və həyətyanı sahələrə ciddi ziyan dəyib. Rayon icra hakimiyyətindən bildirilib ki, aidiyyatı qurumlar tərəfindən fəsadların aradan qaldırılması istiqamətində işlər aparılır.